15 sentyabr bilik günü Cənub bölgəsinin yeganə ali təhsil ocağı olan Lənkəran Dövlət Universitetində və orta ümumi təhsil müəssisələrində təntənə ilə qeyd edilib. Lənkəran Dövlət Universitetində 2018-2019-cu tədris ilinin başlaması münasibəti ilə keçirilən tədbirdə qeyd olundu ki, bu il universitetin texniki bazası gücləndirilib. Xarici mütəxəssislərin köməyi ilə yaradılan 4 baytarlıq, qida, qida təhlükəsizliyi və agrokimya laboratoriyalarının xidmətindən Lənkəran Dövlət Universiteti ilə yanaşı bölgədə bu sahədə çalışan digər mütəxəssislər və qurumlar da yararlanacaq. Bu il ali təhsil müəssisəsinə 1040 nəfər qəbul olunub ki, onlardan da 68 nəfəri magistr səviyyəsinə yüksəlib. Hazırda universitetdə ümumi tələbə sayı 3500-ə çatıb. Bizim son illərdə qəbulumuz deməli 2015-ci ildə 500 nəfər olduğu halda indi 977 nəfər 3 ildə artıb. Keçənki nisbətən bizdə bu il qəbul təxminən 200 nəfər artıb. Bakalavriat səviyyəsinə, magistratura səviyyəsini biz eyni saxlamışıq. Bilik günündə qəbul imtahanlarında yüksək bal toplayanlara tələbə biletləri və hədiyyələr təqdim olundu. Tələbələr də çıxışlarında Cənubun yeganə ali təhsil müəssisəsi olan Lənkəran Dövlət Universitetini seçdikləri üçün fəxr hissi keçirdiklərini və bu təhsil ocağının adını daima yüksək tutacaqlarını bildirdilər. İmtahan nəticəsində 645 bal toplayaraq Lənkəran Dövlət Universitetinin tarix fakültəsini seçmişəm və hər şeysə uğurlar arzulayıram. Valideynlərimin qərarı ilə bu Lənkəran Dövlət Universitetinə qəbul oldum. Çox sevincliyəm ki, tələbə adını qazanmışam. Artıq məktəb illəri bitdi və Lənkəran Dövlət Universitetində təhsil alacağam artıq. Bu ilki tədris ilində diqqət çəkən yeniliklərdən biri də universitetdə müasir tələblərə cavab verən yeni yeməkxana binasının inşasıdır. Tələbə müəllim heyəti üçün nəzərdə tutulan tikilinin açılış mərasimi də bilik gününə təsadüf etdi. Gələn tədris ilində ali təhsil ocağında fizika müəllimliyi və zootexnik ixtisasların fəaliyyətə başlaması gözlənilir. Bugün həmçinin Lənkəran rayonunun 89 orta ümumi təhsil məktəbində ilk zəng çalındı. Lənkəran şəhər təhsil şöbəsindən verilən məlumata görə yeni tədris ilində 3500 şagird birinci sinifə qədəm qoyub. Bilik günündə yeni təyinat alan 50 müəllim peşə fəaliyyətinə başlayıb. Məktəbə ilk dəfə ayaq basan birincilər sinif otaqlarına daxil olaraq müəllimlərinə gül dəstələri hədiyyə edib, şeir səsləndirib dövlət himnimizi oxudular. Aygün Əliyeva, Nuran Əliyeva, Eldəniz Qurbanov, Lənkəran.